Salam dəyərli izləyicilər, dostlar. Bildiyiniz kimi anons yazmışdım Facebook profilimdəki penitensial xidmət haqqında danışacağam. Alçalı cəza çəkmə müəssisəsində nələr olur, nələr baş verir. İlk öncə onu deyim ki, hər kəsin hamının tanıdığı Reallıq İnfo saytının baş redaktoru, hal-hazırda məhkumluq həyatı yaşayan baş redaktoru mənə İkram Rəhimov mənə əlaqə saxladı mənimlə və penitensial xidmətin dediyim kimi 6 aylıq cəza çəkmə müəssisəsində nələr baş verdiyini bildirdi. Mən onu AzərTV-də paylaşmışdım. İndi onu saytımızdan həm oxuyub, həm də onun faktlarını sizə demək istəyirəm. Demək, penitensial xidmətin 6 saylı cəza çəkmə müəssisəsində pik həddə çatan rüşvət, horluq və işgəncə. Abid Şərifovun kürəkəni qanun tanımır. Penitensial xidmətin 6 saylı cəza çəkmə müəssisəsində baş verən rüşvət, horluq, özbaşınalıq faktları ciddi narazılığa səbəb olub. Belə ki, müəssisənin rəisi Məmməd Mahmudovun baş nazirin keçmiş müavini Abid Şərifovun kürəkəni olması penitensial xidmətdə olunan şikayətləri nəticəsiz qoyub. 6 saylı cəza çəkmə müəssisəsində olduğum 2 ay müddətində gördüklərim aşağıdakı mənzərəni formalaşdırır. İkram Rəhimov bunu bildirir. Dediyim kimi, Reallıq İnfo saytının baş redaktoru. Hal-hazırda məhkumluq həyatı yaşayır. Müəssisənin rəisi Məmməd Mahmudovun qaydalarına görə valideynlərin cəza çəkən öz yaxınları ilə görüşməsi üçün 80 manat rüşvət tələb olunur. Məhkumların öz telefon danışıq haqlarından istifadə etmələri üçün aylıq 300 manat, istintaq təcridxanalarından 6 saylı cəza çəkmə müəssisəsinə, 6 saylı cəza çəkmə müəssisəsinə köçürülən məhkumların karantindən müəssisəyə buraxılması üçün 1500 manat. Həbsxanada belə bir qanun qoyulub rəislər tərəfindən, penitensial xidmətinin rəisi bəlkə tərəfindən, hər halda əməkdaşlar tərəfindən. İstintaq təcridxanalarından cəza çəkmə müəssisələrinə gələndə karantin olur. Bu, hər yerdə belədir. İstər cəza çəkmə müəssisələrinə, istərsə istintaq təcridxanalarına gələndə karantindən olursan, bir gün, iki gün təcridxanalarda da istintaq təcridxanalarında. Amma cəza çəkmə müəssisələrində 14 gündür. Oradan müəssisəyə buraxılmaq üçün pul tələb olunur. 6 saylı cəza çəkmə müəssisəsində 1500 manat. Hər gün müxtəlif adlarla müavinlərin otağına aparılan güya müəssisə daxili rejim qaydalarını pozub. Məhkumların cərimə kameralarına karserə salınmaması üçün 500-1000 manat. Müəssisənin tibb məntəqəsində müalicə olunmaq üçün aylıq 300-600 manat. Tibb məntəqəsində müalicə olunan məhkumların telefon təminatı üçün aylıq 250, gündəlik 2 manat. Yaxınları tərəfindən məhkumlara göndərilən sovqat puldan hər 100 manata 15 manat tutulur, götürülür. Yeməkxanada ərzaq saxlamaq üçün aylıq 100 manat. Otaqlarda qalmaq üçün 1500-3000 manat. Yəni 2-4 nəfərlik otaqlar var, kameralar deyilir, otaqlar, yataqxanalarda. Müəssisəyə gətirilən yeni məhkumların yataqxanada yerləşdiyi zaman yer pulu adı ilə tələb olunan 100 manat və sair rüşvətlər tələb olunur. Müəssisənin rəisi Məmməd Mahmudovun bu özəl qaydalarını, tələblərini yerinə yetirməyən məhkumlar cərimə kameralarına salınaraq işgəncələrə məruz qoyulur. Məhkumlar günlərlə bu kamerada üst-üstə qandalla bağlı saxlanılır. İşgəncələrdən xilas olmaq üçün şərtləri qəbul etməli və 1000 manat rüşvət ödəməlidir. Rəis Məmməd Mahmudovun işgəncə və qanunsu tələbləri etiraza səbəb olsa da, onun toxunulmazlıq statusu öz iyrənc əməllərini daha da genişləndirməyə şərait yaratmaqdadır. Özünü Ədliyyə Naziri Fikrət Məmmədovun yaxını sayan rəis Məmməd Mahmudovun özbaşınalığına son verilmədiyi təqdirdə 6 saylı cəza çəkmə müəssisəsində faciələrin yaşanılması qaçılmazdır. Bu yazımızdan sonra biz bunu paylaşmışdıq. 27-si fevral tarixində paylaşdıq bunu. Ondan 1-2 gün sonra deyildi ki, rəisin müavinini işdən çıxartdılar. Yəni, hər yerdə qayda belədir. Rəisdən, nazirdən, böyükdən yəni şikayət olunduqda ola bilsin bəzi yerlərdə müavini və adi bir əməkdaşı günahlandırırlar. Gör, rəisin xəbəri yoxmuş filan, rəisi müavinləri cəzalandırırlar. Amma yenə də cinayətlər, özbaşınalıqlar öz yerində qalır. Sonra ki materialımızda
AzərTV-də də paylaşmışdıq. Penitensiar xidmətin 6 saylı cəza çəkmə müəssisəsində xaos. 6 saylı cəza çəkmə müəssisəsində tuğyan edən rüşvətxorluq, özbaşınalıq və vəzifədən sui-istifadə faktları geniş yüksək almaqla haqlı etirazlara səbəb olmaqdadır. Müəssisəyə gətirilən məhkumların işgəncələrə məruz qoyulması və tələb olunan rüşvət nəticəsində yaranmış xaos aidiyyatı qurumları narahat etməsə də böyük faciələrin yaşanmasını qaçılmaz edib. İdarə olunmaz vəziyyətin formalaşmasında əsas pay sahibi olan müəssisənin rəisi Məmməd Mahmudovun baş nazirin keçmiş müavini Abid Şərifovun qohumu olması və özünü Ədliyyə naziri Fikrət Məmmədovun yaxını sayması narazılıqlar nəticəsində formalaşan kütləvi şikayətləri cavabsız qoymaqdadır. Penitensiar xidmətin 6 saylı müəssisəsində gördüklərim və müşahidə etdiklərim dəhşətli mənzərənin səbəbkarlarının tezliklə cəzalandırılmasını şərtə çevirir. Bunu dediyim kimi İkram Rəhimov hal-hazırda məhkumluq həyatı yaşayan Reallıq İnfo saytının baş redaktoru bizimlə əlaqə saxladı və bunları bildirdi. İkram Rəhimov 2 ay həmin 6 saylı cəza çəkmə müəssisəsində olub, onu da qeyd edim. Faktlar rəis Məmməd Mahmudovun yaratdığı xaosun nələrə səbəb ola biləcəyini aşkar ortaya qoya bilsə də, müəssisə aylıq 500 min manat civarında rüşvətin gücü ilə susqunluq yaradır. Müəssisə bazara çevriləndə belə də olmalıdır. 1500 nəfərə yaxın insanın cəza çəkdiyi 6 saylı cəza çəkmə müəssisəsində yaşananlar sadə dillə desək özbaşınalıq və zülm kimi qeyd edilməlidir. Belə ki, 6 saylı cəza çəkmə müəssisəsinə köçürülən məhkumların karantindən bir daha qeyd edirəm. Müəssisəyə buraxılması üçün 1500 manat rüşvət ödəməyə məcbur edir. Bu tələbi yerinə yetirməyənlər hər 2 saatdan bir döyülür. Bu gestapodur, bu insanları, xalqı, vətəndaşları ələ salmadır, bu nə məsələdir? Məcburən, pulu verməsən, döyüləcəksən. Karantindən çıxan məhkumları yataqxanada yerləşdirmək üçün 100 manat, yeməkxanada ərzaq saxlamaq üçün ayda 100 manat, telefonla danışmaq üçün ayda 300 manat, həkim müayinəsi üçün 50 manat, valideynlərlə görüşmək üçün anket pulu 80 manat, hər görüşə görə 50 manat. Saçları qanuna uyğun saxlamamaq üçün rəisin pul yığanı Elman adlı əməkdaşa 20 manat, hər gün Adil Sadıqovun başçılıq etdiyi nəzarətçilərə 10 manat. Cərimə kamerasından çıxmaq üçün rəisin müavini Fariz Əliyevə 1000-1500 manat rüşvət ödəmək lazım gəlir. 6 saylı cəza çəkmə müəssisəsində maddi imkanı yaxşı olan məhkumlar 2 və 4 nəfərlik otaqlarda qalmaq üçün 1000-1500 manat onların telefonla təmin olunması üçün ilkin 1500 manat, hər ay 500 manat rüşvət ödəmək məcburiyyətindədirlər. Rəis Məmməd Mahmudov ondan şikayətçi olan və ya onun qaydalarına etiraz edən məhkumları başqa cəza çəkmə müəssisələrinə köçürülməsini təmin edir. Məhkumların qanuna uyğun olaraq cəzasının 3-də 2-si bitdiyi üçün, yəni belə bir qanun var, sənə məhkum nə qədər ki iş alıb, onun cəza müddətinin 3-də 2-sini cəza çəkmə müəssisəsində qaldıqda, yatdıqda deyirik də biz ona el arasında. Müraciət edə bilər və ər islah olunub adı ilə, ər islah olunubsa bunu buraxırlar. Yəni cəzasının qalan müddətini məntiqə tipli cəza çəkmə müəssisələrində islah kolonialarında keçirir, çəkir cəzasını. Cəzasının 3-də 2-si hissəsi bitmiş məhkum qalan müddətin hər ilinə görə rəisə 6000 manat rüşvət ödəməlidir. Ancaq belə olan halda məhkum rəis tərəfindən islah olunması ilə bağlı müsbət xarakterist qala bilər. Buna etiraz edən məhkumlar isə cərimə kameralarına salınır və rəis Məmməd Mahmudovun istəyi ilə daha ağır rejimli cəza çəkmə müəssisələrinə köçürülür. Bütün bunlar 6 saylı cəza çəkmə müəssisəsində baş verənlərin qısa təsviridir. Növbəti materiallarımızda daha ətraflı məlumat verəcəyik. Onu qeyd etdim və mən indi canlı yayın bitdikdən sonra mən özüm də onu da qeyd edim ki məhkumluq həyatı yaşamışam, siyasi məhbus olmuşam və cəza çəkdiyim müddətdə bütün siyahını hazırlamışdım. Cəza çəkmə müəssisələrində istintaq tədqiq kanallarında nələr baş verir, işgəncələr, zülmlər hamısını AzərTV-nin YouTube kanalında var. Onu qeyd edim ki 7 video material olmuşdu. Birincisi rüşvətlə bağlı idi. Orada hər şey çılpaqlığı ilə qeyd olunub. Mən indi onu deyim ki, canlı yayın bitdikdən sonra həmin o video materialları, 6-7 video materialı şərh bölməsində rəy yerində atacağam, paylaşacağam. Birincisi belə idi. Fikrət Məmmədovun və Ceyhun Həsənovun həbsxanalar biznesi.
İkincisi, bütün həbsxanalar hamısı eyni bezin qırağıdır. Yəni orada yemək qidala bağlı idi. Üçüncüsü, tubzon vahiməsi. Dördüncüsü, sentralda, yəni müalicə müəssisəsində açılan bazar. Beşinci video material, Gestapo-ya çevrilən həbsxanalar və altıncısı, məhkəmə qiymətləri, apellyasiya məhkəməsi, ali məhkəmə filan qiymətlər, hansı cinayətlərin ili, ayı nə qədərdir, 3-də 2-lərin filanların qiyməti haqqında yazılıb. Bu da yap hakimiyyətinin məhkəməsi, ədliyyəsi ədalətli ola bilməz başlıqlı bir videoları, 6 videonu mən rəy bölməsində paylaşacağım. Dediyim kimi, bu faktları cəza çəkmə müəssisəsindən İkram Rəhimov, Reallıq İnfo saytının baş redaktoru, hal-hazırda məhkumluq həyat yaşayır. O əlaqə saxladı bizimlə, materialları, faktları bizə verdi. Amma mən bunu öncələrdə bu faktları yazmışdım. Dediyim kimi, rəy bölməsini atacağım canlı yayının sonunda. Mənim bugün messengerimə belə bir məktub gəldi. Demək ki, orada olanları olduğu kimi qeyd edirəm. Salam, xahiş edirəm bugün saat 12-də olan canlı yayımınızda bunları ictimailəşdirin. Belə yazılmışdı. Qumarbaz 018 adlı kafenin sahibi bu maşınla avtoşluq edir. Ağ 07 deyilən 07 markalı avtomobilin şəklini atıb. Mən onu dedim ki, bu şəkilləri də paylaşacağım rəy bölməsində. Bu maşınla avtoşluq edir. Gəncə 5 saylı məntiqə tipli cəza çəkmə müəssisəsinin nazoru Nəsir Hüseynov. Nəzarətçinin bu qədər keyfi pulu varsa gör nə gündədir bu türmə. Avtoşluğu bu 07-də edir. Başqa maşınları da var. Gəncə türməsinin şöbə rəisi Rəşad Rəhimov digər insan haqqında yazır, şəxs haqqında. Gəncə türməsinin şöbə rəisi Rəşad Rəhimov rüşvətxor korrupsionerdir. Əyyaş, ədliyyə ləkədir. Açıq aşkar nümayiş etdirdiyi şəkillərə baxın. Deyir, mən generalın qohumuyam, mənə heç kim heç nə edə bilməz. Dediyim kimi, bu şəkilləri də mən rəy bölməsində paylaşacağım. Şöbə müdürünün dediyi, şöbə rəisinin dediyi həmin insanın əlində içki butulkası ilə şəkil çəkdirib, onu atıblar, mən onu paylaşacağım rəy bölməsində. Və əvvəlki dediyim 5 saylı məntiqə tipli cəza çəkmə müəssisəsinin nazoru əlində, demək, Amerika Birləşmiş Ştatları dollarını stolun üstündə yığıb, nə bilim, belə bir kef məclisləri, bir kef şəkilləri var. Dəyərli izləyicilər, dediyimiz kimi, bu 6 saylı cəza çəkmə müəssisəsindən baş verənlərin qısa təsvirini etdik. Növbəti materialımızda faktları daha da ətraflı geniş verəcək. Hal-hazırda Reallıq İnfo saytının baş redaktoru İkram Rəhimovun verdiyi faktlardır və o həmin 2 ay müddətində 6 saylı cəza çəkmə müəssisəsində olduğu müddətdə İkram Rəhimov özü də orada olub, gördüyü faktları təsvir etdi bizim üçün. Mən deyir, haqdan əl çəkməyəcəm, haqqın sonuna kimi üstünə gedəcəm, tələb edəcəm, bu haqsızlıqların üstünə gedəcəm, ədalətsizlikləri bərpa olmana qədər. Biz də ona təşəkkür edirik. İnsan harda olmağından asılı olmayaraq, kim olmağından asılı olmayaraq, ölkəsində vətəndaşlarına qarşı olunan haqsızlığı istər harda olur olsun, ictimailəşməlidir, açıb ağartmalıdır, heç bir şeydən çəkinməməlidir, problemlərdən yəni çəkinməməlidir. Bu qədər hələlik yayımımızı bitirirəm, sonuna gətirirəm. Bir daha təşəkkür edirəm sizlərə diqqətiniz üçün və əgər sizləri yordumsa, hər birinizdən üzr istəyirəm. Bu penitensiar xidmətin 6 saylı cəza çəkmə müəssisəsində baş verən işgəncələr, korrupsiya, rüşvətlər haqqında idi. Növbəti video materiallarımızda yenə də 6 saylı və digər saylı cəza çəkmə müəssisələri haqqında materiallar, faktları deyəcək. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun.